Xocalı faciəsindən 29 il ötür. 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə erməni terrorçu qruplaşmaları Xocalı şəhərinə hücum etdi. Qan içən erməni quldurları bir gecə içində 600-dən çox dinc Xocalı sakinini vəhşicəsinə qətlə yetirdi. Qadınlar, uşaqlar da daxil olmaqla dinc insanlar qəddar şəkildə öldürüldü, dərisi soyuldu və yandırıldı. Lakin bu qan yerdə qalmadı. Azərbaycanın qalib ordusu işğal altında olan torpaqlarımızı erməni əsarətindən qurtardı. Buna baxmayaraq Xocalı qırğını içimizdə sağalmaz və unudulmaz yara kimi qalıb və qalacaq. O illəri xatırlayan, həmin dövrdə Respublika Əmək Ehtiyat Qüvvələri Cəmiyyətinin rəyasət heyətinin üzvü işləyən Əkbər İslamov bildirir ki, bu hadisələrin kökü bir neçə il öncəyə dayanır. Və 87-ci ildə mən noyabr ayında deyək ki, növbəti yoxlama zamanı gedib o rayonları Marta Geyt, Martonu, yəni Ağdərə, Xocavənd bu ətrafları yoxlayanda mən fikir verdim ki, ermənilər topalaşırlar və mənə baxa-baxa məmalı danışırlar. Yəni əminki deyirlər bunlar, başqa bir formada. Mən başa düşmürdüm ermənicə, nə bilim nə danışırlar, amma hiss eləyirdim nəsə bunlar gizlin nəsə hazırlayırlar. Ayın 11-i fevral Malıbəli quçularda bu hadisə törədildi. 17-sində Qaradağlı kəndində orada da insanları qırdılar və fevralın 25-də burada əskərində Xocalıları məhv elədilər. Fevralın 26-sında səhər saatlarında Xocalıdan çıxıb gələn adamlardan nə baş verdiyini öyrəndikdən sonra Ağdamdakı yerli batalyonlar tərəfindən dinc əhalini xilas etmək üçün Qaraqaya erməni dəstələrindən azad edilir və bundan sonra Ağdamın Şəlli kəndi istiqamətində canlarını qurtarmaq istəyən dinc Xocalılar xilas edilir. Xocalı qətliamı zamanı canlarını götürüb qaçan insanlar məhz bu yoldan gələrək bizim hərbçilər tərəfindən qarşılanıb və onların həyatı xilas edilib. Qabağa getdik, gördük ki, kol-kolsun içindən, ağaçların içindən. Ağ paltarı bir dənə ağrıbaş qarı. Əx, yalın, bilirsiniz nətəri? Qarın içində bir də gördük adam çıxdı. Mən istədim vuram, vurmaq istəyim. Dedim, kimsən, dedi, Xocalıyam. Dedim, çox ağzını, dedi, çoxuq. Dedim, onda gəlin görüm. Amma hazır idik biz. Ola bilər erməni onu qoyar qabağa, bizim özümüzü qırardı, 3-4 nəfəri. Gördük, yox, millətdir, hamısı Xocalılardır gələn. Sonra biz onlardan soruşduq ki, bəlkə geridə gələn var, dedi, yox, gələn yoxdur. Biz buradan qayıtdıq, getdik bu tərəfə, o bu biri tərəfdən girməyə, atəş səsi eşitdik. Kim güclü atəş səsi eşitdi, flamyotsa da atəşi. Biz də qayıtdıq geri. Şahbaz mən, biz də öz dəstəmdə, dedim Şahbaz dedim, ora adliyyə niyə tez gəldi alımca. Biz buradan bir də qalxdıq ki, burada böyükəm atışma var. Mən ora girəndə gördüm ki, qadınlar, uşaqlar, hamısı yerdə ölüb, hamısı. Dizlərimi yerə qoyum, nə tər qışqırdım sən qafildən ki, dəli olmayayım da. Oradan tez rasiya ilə dedim ki, məsələ Allah verdi, rasiya ilə dedim ki, burada milləti qırıblar. Burada adam göndərin bura tez. Haqq etdik qabağa, heç kəs yoxdur, ermənilər qaçmışdılar. Hazırda Ağdamın Şəhidlər Xiyabanında uyuyan Allah verdi Bağırovun, Xocalı soyqırımı zamanı həlak olanların meyitlərinin döyüş meydanından çıxarılmasında və Azərbaycanlı əsirlərin erməni əsgərləri və meyitləri ilə dəyişdirilərək azad edilməsində böyük xidməti olub. Ağdamın Cümə məscidindəyik və 92-ci ildə Xocalı qətliamı zamanı qətlə yetirilmiş insanların meyitləri məhz bu məscidə gətirilərək burada yuyulub. Xocalı insanlıq əleyhinə törədilmiş ən dəhşətli cinayət kimi tarixə yazıldı və bu yazı heç vaxt silinməyəcək. Lakin biz qayıtdıq. Qalib xalq kimi bizə məxsus olan torpaqlara qayıtdıq. Mən bu torpağa boşluyam, niyə mən buradan adam olmuşam. Mən neçə ildir, mən Xocalı faciəsində papamı tutulan adamım. İndi Azərbaycan ordusu yəni məhv elədi erməni ordusunu, mən o papağı qoydum başıma. Mən o torpağı öpürəm ki, bu günləri mən o torpağa gəlmişəm, öpməyə bilmərəm. Qeyd edək ki, Xocalı soyqırımı mütəmadi olaraq xarici ölkələrin kütləvi informasiya vasitələri tərəfindən geniş işıqlandırılır. Dünya ictimaiyyəti bu barədə geniş məlumatlandırılır. Hər il fevralın 26-sında dünyanın müxtəlif ölkələrində Xocalı şəhidlərinin xatirəsi yad edilir.